Salam dəyərli Yusif Əmlak izləyiciləri, sizlər Romanov şəhərcindən Plastik Boru zavodunun yaxınlığından salamlayıram. Sizlərə 32 min manata ev təqdim eləyirəm. Evimiz asfaltın üzərindədir dəyərli izləyicilər, gördüyünüz kimi. Yaşayışın içindədir. Qazı, su, işığı bütün kommunallar qaydasındadır. Bax bura bizim evimizin daxilini sizə təqdim eləyim. Bax gördüyünüz kimi bura bizim qonaq otağımızdır. Bax mətbəx, studiya bir yerdə. Nəzərinizə çatdırım ki, evdə bütün əşyaların hər biri qalacaq. Evdə nə əşya görürsünüzsə qalacaq. Evimiz iki otaqdan ibarətdir. Bax burada iki daşın üzərində inşa edilibdir. Burada paltar asmağa yeri var. Bura bizim hamam otağımızdır. Gördüyünüz kimi evimiz təcil olaraq satılır. Endirim də yenə olacaq ev sahibindən. Bax burada ikinci yataq otağı. Evdə nə əşya var, qalacaq, nəzərinizə çatdırım. Biznes üçün də əlverişlidir. 32 min manat verirsiniz. Endirim olacaq inşallah. Ayda buranı 250 manata kvartnet vermişdi ev sahibi. İndi sadəcə olaraq təcili pula ehtiyacı var. Onun üçün bax gördüyünüz kimi buranı satır. Yenə deyirəm, biznes üçün əlverişlidir. Kimsə alıb 250 manata kirayə verə bilər. Kimə maraqlı olsa bizimlə əlaqə saxlasın. Nömrəmiz səhifədə qeyd olunubdur. Bax bu gördüyünüz apşipkanın arxasında da penoplastla işlənibdir, izolyasiya olunubdur. Kimə maraqlı olsa bizimlə əlaqə saxlasın. Nömrəmiz səhifədə qeyd olunubdur. Sağ olun.